Demək olar ki 8-dir. 7.58. Axşamda sizdə də şəhər şəhər. Həm tez-dən durub, bir şəhərdən şəhərə gedir, namaz qılan namaz qılar. Hər kəs öz işində üz güdəndə. İstədim sizə bir video ilə müraciət edim. O müraciət ki, demək, ə çox sağ olsun bu qrupu yaradanlar. Təşəkkür edirəm. Ümidlə mən Premət nin adı olan hər yerdə varam çünki Premətin ən sadiq äh vətəndaşlarından biri olmuşam. Mən elə gəlir. Əlbəttə ki, məndən əvvəldə, yəni babalarımızdan, atalarımızdan bizə miras qalan o sevgi, görürük ki, bizdə də, məndə də var. Mən ıı, yadıma gəlmir. Kəndə nə vaxt gəlmişəm? 2 yaşında, 3 yaşında bilmirəm, dəqiq yadımdadır deyil bunu heç kəs ailəmizdən mənə demirdəyik. Mən Kənddə nə vaxt apartmənə gəl. Amma, ıı, səf eləmirəm isə 5-ci sinifdə mən necə övdükdən sonra mən 71-ci ildə mən rəhmətə getdi. 73-cü ildə səf eləməyə 73, 74-cü ildə belə mən ə, bir iki il dənəm öləndən sonra qaldım babama baxdım. Ta ki babam evlənənə qədər. Ondan sonra mən gəldim ailəmizin yanına. Və bir 6 7 ilim hardasa keçib getdi. Və uşaqlığım məni çox mənim üçün çox əl çatmazdı. Yəni o kentdə gördüyüm hər şey mənim diqqətimi cəlb elədi və hamısı elə belə sanki mənim yaddaşıma həkk olundu. Orda hər zaman illərdi ki qarşıda olduğum ümumiyyətlə mənim həyatım həmişə tək həyatda hər şeyə tək mübarizə aparmışam. Ağrılarımla, acılarımla, sevinclərimlə, hər şeyə, yəni çünki bilirsiniz də uşaq vaxtı ailəmizdən ayrılıb kətləninam dinin yanında yaşamışam. Elə bilmişəm ki, mən onların kiçik qızıyam, öz ata anamə yəni əmim, qardaşımın ailəsi kimi baxmışam. Elə bilmişəm mən onların kiçik bacılarıyam onların yanında böyümüşəm. Hətta Qarağüzdəki evimizə gedəndə biraz xətrimə deyəndə küsüb gedirdim ki, mən sizin qızınız deyiləm ki, mən onların qızıyam. Belə bir ərkəyindiyim də var idi. Yola da tanırdım, qəşə Qarağüzdə minirdim, Füzul avtobusuna, Füzuldən də minirdim, Hədırıc Cəbrayıl avtobusuna gəldim, Kəfteçəyə düşürdüm yerə. Yəni ondan sonra gəldim böyük anam gelin yanda Fizulda 1-3 il qalandan sonra Hindustana girdim. Ondan sonra 5 il institut həyatı, təyinat aldı, institutdan sonra qaldım Paxta. Sonra da müharibə başladı. 7 il də müharibədə oldum, evdə olmadım. Ondan sonraki 24 il qurbət həyatı. Mənim üçün Beyəndəki Molla Nasreddinə deyib bir dəfə soruşublar ki, "Molla dünyanın mərkəzində haradır?" deyib çumağını qoyub yerə deyib bura. Mənim üçün də elədir. Desələr ki, dünyanın mərkəzindədir deyərək prəymətdi. Baxmayaraq ki, dünyanın ə, ən böyük ölkəsində yaşayıram. Biz çox xarici ölkələrdə səyahət etmişik. Amma mənim üçün də ordan da ən gözəl insan, ən gözəl səmimiyyət, ən gözəl ə, həyat tərzilə məsələlədir. Baxmayaraq ki nərdə mən videoları paylaşıram, elə deyirlər ki, bəxtəvərsən, oturmusan Amerikada. Ola bilər ki, bəlkə də haqlıdırlar. Çünki mən dünyanın ən gözəl ə, bir ölkəsinin, ölkənin ən gözəl bir ə, ştatında yaşayıram. Ən gözəl bir məkanında yaşayıram. Amma desəsənsə ki, xoşbəxtəm, deməyim yox. Çünki mənim xoşbəxtliyim məs öz vətənimdə, öz insanlarımızın arasındadır. Əlbəttə ki, insanlar təzə gəldikləri vaxtda, bu gün mən görürəm ki, nəsil hamısı xariciyə gəlirlər. Amerika ya, green yaşı kartı tutub gələnlər var. Ondan sonra məyən yoldan, siyasi yoldan bura gəlib qaçıb gələnlər var, yüzcürə, amma hamısı çox sevinə-sevinə gəlirlər. Mən də onlara belə bir gözləcə baxıram, deyirəm ki, gəlin, gəlinlər. Bir gün dəpürümüzü görəcəyəm vaxt olacaq. Demək olar ki, burada hamısından əvvəl bəlkə də mənəm. Ən çox gələn mən. Mən gəldiyim zaman, ya bilirsiz ki, mən ilk dəfə demək, Amerikada Azərbaycan televiziyasını yaratdım. Bu oldu 97-ci ilin 20, 22 -si, martın 22-sində. Uber belə kanaldakı kanal 17, kanal 18 beynalax kanaldır. Deməli ki Kaliforniyadan ə, nümayiş olunur bu kanal və dünyanın hər yerinə. Ə, demək, dünyanın hər yerində bu kanala baxa bilərlər. Kanal 18. Hə, mən ilk dəfə demək olar ki, Amerikada ilk dəfə şimalı Azərbaycandan Azərbaycan televiziyasını yaratmaq məqsədimlə bağlıdır. Burada Rəşad müəllim dedi ki, bən səhvsiz ora gəlmisiniz, Ayrəşan bəylim sevinin ki, O balaca rəhmətdən çıxan bir adam gəldi Amerikada ilk dəfə Azərbaycan televiziyasında məsələm qoydum. Bu da bizim prematlər üçün məncə qürurdu. Sonra Amerika doluğum müddətdə Azərbaycan televiziyasında qoydum. Sonra bir müddətdən sonra o proqram dayandı çünki mal, maliyyə cəhəti, yəni bir ə, yarım saatlıq şənbə günü yarım saatlıq proqramın ə, xərci, montajı gəlib 5 min dollara çıxırdım sən. Yəni bu da ə, çox böyük məbləğ idi. Əlbəttə ayda sən 4 dənə proqram qoyanda bu 20 min dollar eləyir. Çünki ə, dediyim kimi onun baxış dairəsi çox uydu. O məndə sadə o kontratlarda durur, o sənədlər hamısı məndə var. Yəni nəyə görə deyirəm? Burda Azərbaycan Amerika Qadın Mərkəzi yaratdım öz hesabıma. Hardasa 2006-cı ildə yaratdım, 2012-ci ilə qədər. Bunun bütün maliyyə xərcləri mənim öz zərimdə idi. Və ə, çox da ildə 4 dəfə internetdən Azərbaycan və İngilis dillərində Azərbaycanı və Azərbaycan qadınlarını tanıtmaqla məşğul oldum. Sonra da bilirsiniz ki, kitab Əmharbənin yolları ürəyimdən keçir. Əsirlikdə qalan kəndim kitablarımı yazdım. O da burada olduğum müddətdə çox sevinirəm ki, bu kitablarım, mənim iki kitabım Qızıl Qələm mükafatına, Yaponiyanın Sülhərəndə səfəri və Almaniyada keçirilən, ə, demək, Əmharbə ilə bağlı yazılarım sadiqəsində ikinci yerə çıxıb. Ə Yəni Düzdür, rəsmi dövlət tərəfindən bu günə qədər mənim veteranlığım təsdiq olunmasa da, yəni heç bir imtiyaz dövlət tərəfindən almasa da, amma xalq tərəfindən həmişə sevilmişəm. Ə, və bu bizdə normaldır. Həmişə xalq tərəfindən sevilmişəm. Buna görə də çox sevinirəm ki, hətta mən bu dəfə Bakıya gedəndə mənim anam gəlməyə 3 gün qalmış məndən küstü. Çünki o qədər mən Bakıya gedəndə eee çox Tanımış adamlar, ziya adamlar hamısı məni dəvət elədilər. Evlərinə, onlarla görüşlərim oldu. İnanın ki mən evdə ailəm ilə mən görüşməyə mənim vaxtım olmurdu. Yəni əgər 24 gündə mən vətəndən kənarda oluramsa, bu qədər insanların sevgisini qazanıramsa, demək ki bu mənim üçün böyük fəxrdir. Orda dediniz ki, Gülbəriz Arif Şəhbəddinin ki, Gülbəriz Arif qızı. Bəli. Mənim ilk mətbuatda yazım məs Gülbəriz Arif qız imzası ilə çıxdı. Və mən hər zaman qürur duyuram ki, mən Arifin qızıyam və Gülbəriz Arif qız imzası ilə mən xalqım məni o cür tanıyır. Və özümlə bərabər atam da məndə bərabər yaşayıb. Bu günlərdə Fizioloji qrupu var Facebook səhifəsində afekt fizulilə mənim papamın, atamın bir neçə şəkillərini paylaşıb və o şəkillərin altında o qədər gözəl sözlər yazılıb atam haqqındakı. Eee, yəni bu günləri atamı beş adam belə tanıyıbsa, rayon cəmaatı özləri atamı öz səmimiyyətinə, insanlığına, xeyirxahlığına görə tanıyıblarsa, eee Azərbaycandan da, Əfqisolidən də kənarda tam bu tamdan mən olmuşam və bundan qorxur duyuram ki, hər zaman şi, belə bir ziyalı atam olubdu mənim. Mən istəyərdim ki, kəndimizin ziyallarına müraciət edirəm burdan. Və bilirsiniz ki, bu günlərdə görürsünüz ki, atdılar plan hazırlanıb kənd planı deməkdir hazırlanır ki yol qurağına Qərqavuzardan gəldikdə ta kimsim kəndə gələənə qədər o yol qurağından bütün o əraziləri evlər tikəcəklər, hamıya eyni standart evləri verəcəklər. Yəqin ki bu planlar hazırlanır, amma bu planlar tam hazırlanıb, qərar qəbul edilib, iş işdən keçənə keçənə qədər Azərbaycanlı da bizim vətəndaşlarımız rəsmi olaraq füzuli ziyanları, bizim kəndin ziyanları müraciət etməlidirlər lazım olarsa mən də sizinlə bərabər. Çünki bizim üçün o yerlər, o dağlar, o daşlar, o təpələr, o cığırlar, o idi ağaclar, o dağdağana ağacları, o ələm ocağı, o kəhriz hər şey bizim üçün o qədim köprü, hər şey bizim üçün bir tarixdir, bir yadigardır, bir bir xatirədir ki, bizi ora çağırır. Düzdür, hamı deyir ki, biz deyirik torpağımızı verin. Torpağımızı veriblər, düzdür. Amma əgər bir torpaqda bizsa torpaqda ki bu gün gedirpis qəbrlərimizi tapa bilmiriksə, bir torpaqda ki biz öz ə, küçəmiz, öz məhəlləmizdən getməyəciksə, öz qonşumuzla yenə də görüş olmayacaqsa, ə, nə fərq var ki biz ya zobucuqda yaşayaq, ya gedib qəmatdə yaşayaq, heç bir fərq yoxdur bu insanın nəyə görə öz evlərində, eşiklərində, yurdunda yeyəcəyi. Ona görə nə deyə bilərik ki ə, xalq insanlar belə bir şey eləməlidirlər. Mənə öz ərazimi ver öz ərazimdə mən yaşayım. Kömək eləyirsənsə, məyə maddi yardım ver. Qalanda mən özüm düzəldim və orada öz yurdumu düzəldim və e, evimi düzəldim, orada yaşayım. E, mənim üçün ən birinci əsas odur ki, bizim gənclərimiz gedəndə qayıdanda birinci bizim bu kəhrizlər təmizlənsinlər, kəhrizlərimiz açılsınlar. O kəhrizin qarşısındakı o hovuz yenidən bərpa olusun. O, o, o kəhrizin özünün görkəmi ə bəlkə ki belə olsun. Mən istəmirəm ora yeni bir sıva çəkilsin, yeni bir əksinə əgər köhnə bir sıva çıxıb, yeni bir silahlar varsa, onlar gərək silinib təmizlənməlidir. Qədimdə necə varsa, o cür qalmalıdır. Eyni zamanda bizim o böyük kähr və balakähriz görürdünüz necə gözəl kürsü gəlirdi onun içində. Qırda daşlar göz yaşı kimi adamın ruhunu oxşurdu. Kährizə girmək soyuq sudan üzü bizə vurmaq o istirahət eləmir. Yəni bütün bunları eyni zamanda mən istəyərdim ki, gələcəkdə, dəyər mənə məndən də asılı düşeylər varsa mən də köməkləyərəm. Bizim kəndimizdə doğrudan da istər müharibələrdə 41-45-də və bu son müharibələrdə şəhid olan, itkün düşən bizim premet insanlarının orada yeri olsun. Eyni zamanda çox istərdim belə bir kitab şəklində olsun, bir tərəf belə bir şey, mən məmnunət görmüşəm bir tərəfində də məsəl üçün Füzuli, bizim kəndin zialıları, hə professorlar, akademiklər, tanınmış zialılar, inqilabçılar, dövlət işində çalışmış zialıların hamısının da orada həkk olunsun. Doğrudan da hardasa bir 50 nəfər ailə özü falan kiçik bir kənddən bu qədər zialıların çıxması doğrusu da məhərdən öz üzümə təəccüb eləyirəm ki, bəlkə də bizim qonşu Qaraqabuzar kəndində bu qədər zialı, bu qədər savatlı, bu qədər yaxşı Azərbaycan mədəniyyətinə, incə sənətünə, tarixinə, elminə bu qədər tövə verən bir yer bəlkə də inanmıram olar. Çox baxanda görürsən ki, çox gözəl tarixi var özümüzün. Və hər zaman deyirəm ki, Allah o kəndə ilk dəfə yaradan o, Pir Əhmədə Allah rəhmət eləsin ki, gəlib vaxt o vaxtda bu kəndi yaradıbdır. Məndə havanı yayı çox sevirəm. Soyuq havanı sevirəm. Hava mənim həyatımda çox önəmlidir. Hava xoşdursa mən də xoşum hava. Xoş deyilsə mən də xoş deyiləm. Və arzum budur ki, kəttə dediyim kimi mən kəttə bir yer gözüm gözüm tutubdu. O da Hüsəmtə mamam gəlin evinin böyüründə, yolun üstündə Dadaş Şəmkir evində yuxarıda bir həyət ev var. Yazdızda da qarşısında da bir xarət tut var idi. Dada səmə həmişə həyalımda, kənddə düşünəndə həmişə ordan elə bil oturub ordan kənddə düşünərdim hər zaman. Kətmərim gözümün qabağında kəndin mənzərəsini mən ordan görərəm hər, hər zaman xəyalımda, kənd yarımada. Ya bilmirəm kimin ora ə, ala bilərəm onu, o ala bilərəm, əlbəttə qı da qismət. Yəni gələrəm, çox istəyirəm ki, gələcəkdə ə, Yəni ki bilirsiniz mənim bir dənə oğlum var. O da Amerikada doğulub. Əlbəttə ki atası Amerikalıdır. Buna görə də mənim üçün o, o əminəm ki dəniz mənimlə də bir dəfəlik gəlib Azərbaycanda yaşılmaz. Buna görə də mən məcburam ki 6 ay Azərbaycanda, 6 ay Amerikada. Gələcəkdə mənim fikrim belədir. Beləcə belə, belə yaşamaq istərdim. Qışları Amerikada yaşamaq istərdim, yayları Azərbaycanda yaşamaq istərdim. Qismət olarsa Yəni bir də yekununu demək istəyirəm ki mən Bakıda təhsil aldım. Nizami Məhdətlinin adını Sənaye və Mülkiyyət fakültəsini qurtardım. Azərbaycanda bu günləri fəsilib seçilən binalarda mənim layihəm üstə işləyərkən mənim də zəhmətim oldu. Sonra qəzətə keçdim, 7 il məharibədə oldum. Bacardığım ə, xidmətləri elədim. Yəni buna qədər gücüm nəyə çatsa, Azərbaycan Azərbaycan xalqı üçün elədim. Və hər zaman da, heç vaxta illər keçsədə məni heç vaxt heçnə dəyişdirmədi. Öz millətimə, tariximə, mədəniyyətimə bağlı olan bir insanam. Hər zaman milliliyi qorumağı, saxlamağı xoşlayıram. Azərbaycanda olduğum zaman hər zaman Orda olan e, dəyərləri istəyirəm ki, e, gənclər arasında görürəm sosial mediada a düzgün anlaşılmır. Həm sosial mediya ni bardaq kimi qəbul görüb nə istəsələr istifadə edirlər. Amma sosial media çox gözəl şeydir. İnsanların maarifləndirilməsi üçün, onlara düz yol göstərilməsi üçün, insanların səhfinin düzəldilməsi üçün çox gözəl bir e, vasitədir. Əgər e, e, onun düzgün istifadə edə bilsələr. Ona görə də e, bu günləri mən e, ə aminəm ki biz bu gün o kəndə qaydayacağıq. Qismət olsun. Allah bizə o günü qism qismət eləsin. Bizim burada şərəvanlı müəllim var. Bizim burada ziyalılarımız var. Ondan sonra ə inşallah ki gün o gün olsun biz o kəndə qayda. Mən bu qrupda olan ağ, ağ bir şey və ağ sakallılarımızın əllərini öpürəm. Ə dəyərdim ki nə bacardımsa elədim və nə bacarıramsa bundan sonra da eləyəcəm. Çünki mənim hər 2017-ci, 2008-ci ildə kitabımın təqdimatında məni çox qürur duyurduldum. Bütün mətbuatçılar gəlmişdilər. Bütün radio-televiziya məsn elan verəndə deyirdi ki,